Azərbaycan Dövlət Neft Şirkəti və Rumıniyanın Romqaz Şirkəti arasında 2023-2024-cü illər ərzində Azərbaycandan Rumıniyaya 1 milyard kubmetrə qədər qaz nəqlinə dair saziş imzalanıb. Bu barədə SOKAR məlumat yayıb. Bildirilib ki, bu, Azərbaycan qazının ixrac coğrafiyasını genişləndirməklə yanaşı, ölkələr arasında əməkdaşlıq əlaqələrinin daha da möhkəmlənməsinə, həmçinin Avropanın enerji təhlükəsizliyinə və yaşıl enerji strategiyasına mühüm töhfə verəcək.